Cənubi Muğan kanalı vasitəsilə Cəllabad, Biləsuvar, Cəbrail və qismən İmişli rayonunun ümumilikdə 80 min hektara yaxın əkin sahəsi suvarılır. Suvarma mövsümündə sahələrə vaxtında və tələbata uyğun çatdırılan su məhsuldarlığın da artmasına səbəb olacaq. Cənubi Muğan kanalı iki hissədən ibarətdir, yeni və köhnə. Bəhramtəpə hidroqovşağı vasitəsilə Araz çayından götürülən su yeni Cənubi Muğan kanalı vasitəsilə tələbatçılara çatdırılır. Uzunluğu 54 kilometr olan köhnə Cənubi Muğan kanalı Biləsuvar və Cəllabad rayonlarının əkin sahələrini suvarma suyu ilə təmin edir. Hal-hazırda durduğumuz yerdə Bəhramtəpə hidroqovşağından götürülən su bu hissədə iki yerə bölünür. Suyun bir hissəsini köhnə Cənubi Muğan kanalına, bir hissəsini isə maşın qolu nasos stansiyasına veririk. Maşın qolu nasos stansiyası 1985-ci ildə istismara verilib. Nasos stansiyada 9 aqregat var. Nasosların məhsuldarlığı 3.5 metr kub saniyədir. Mühərriklərin gücü 2000 kilovatdır. Nasoslar suyu götürdükdən sonra 35 metr yüksəkliyə qaldıraraq maşın qolu kanalına verir. Maşın qolu kanalı Biləsuvar və Cəllabad rayonlarının ümumilikdə 35-36 min hektar əkin sahəsinin suvarma suyu ilə təminatı ilə məşğuldur. Suvarma mövsüm ərzində tələbata uyğun olaraq Cənubi Muğan kanalı planlı sürətdə növbəlilik əsasında suvarma suyu ilə əkin sahələrini təmin edir. Cənubi Muğan kanalının istismarı idarəsinin balansında ümumi uzunluğu 136 kilometr olan magistral suvarma kanalları var. Həmin kanalların 46 kilometri beton üzlükdür, 90 kilometri isə torpaq məcralıdır. Suvarma suyunun təminatı ilə bərabər bu kanal üzərində olan Biləsuvar rayonunun 28 kəndinin təsərrüfat və məişət suyu da Cənubi Muğan kanalı vasitəsilə təmin olunur. Hal-hazırda istismar tədbirlər planına uyğun olaraq köhnə Cənubi Muğan kanalında gördüyünüz kimi kanalın lidən təmizləmə işləri aparılır. Cənubi Muğan kanalının istismarı suvarma idarələrinin tələbatı əsasında qurulur. Yaxın illər ərzində su itkisinin qarşısını almaq məqsədi ilə qalan torpaq məcralı kanalların da beton üzlüyə alınması planlaşdırılır. Hazırda bu istiqamətdə layihə simeta sənədlərinin hazırlanması işləri gedir.